Yunan vazaları terrakota və ya bişmiş gil-dən hazırlanırdı. Gil istifadə edilməzdən əvvəl çınqıl və digər çirklərdən təmizlənirdi. Əvvəlcə qalın və lilli maye hazırlamaq üçün xam gil böyük hovuzda su ilə qarışdırılırdı. Daha sonra maye gilin tərkibində olan ağır tullantılar suyun dibinə çökməyə qədər saxlanılırdı. Növbəti mərhələdə isə təmizlənmiş maye ikinci hovuza boşaldılırdı. Qeyd etdim ki, bu işlə məşğul olan insanlar tullantıların suyun dibinə çökməsi prosesini bir neçə dəfə təkrarlayırdılar. Su buxarlandıqdan sonra isə geriyə təmizlənmiş gil qalırdı. Qilin hazırlanmasının son mərhələsi əzilmə kimi ifadə edilirdi. Dulusçu gili sistematik şəkildə sıxıb qatlayır, onu da elastik formaya salır və təbəqələrə çöken hissələri bir-birinə qarışdırırdı. Beləliklə gil artıq istifadəyə hazır vəziyyətdə idi. Yunan vazalarının əksəriyyəti dulus çarxından istifadə edərək hazırlanmışdı. Yunan dulusçuluğunda mürəkkəb vazə formalarının hazırlanması prosesi Çox vaxt vazanın parçalara ayrılmasını və sonra onun yığılmasını tələb edirdi. Məsələn, dulusçu şərab üçün xüsusi fincan və ya stəkan hazırlamaq üçün əvvəlcə gili çarkın ortasına yerləşdirirdi. Gil şişməyə başladığı zaman dulusçu gilin mərkəzində oyuq açmağa başlayır və barmaqlarının təzyiqi ilə oyuğu tədricən genişləndirərək fincan formasını yaradırdı. Onu da qeyd etdim ki, çarkdan sonra dulusçuların əsas alətləri əlləri idi. Səti hamarlamaq üçün isə çox vaxt nəm süngərdən istifadə olunurdu. Qabın alt hissəsini düzəltmək üçün dulsuzçu gili yenidən çarkın mərkəzi hissəsinə yerləşdirirdi. Daha sonra onun gövdəsində oyuq açırdı. Növbəti gün meydana gələn parçalar bir qədər quruduqdan sonra fincan formasında olan hissə metal kəsici alətlə kəsilir və hamar bir vəziyyətə gətirilirdi. Dulsuzçu ayrıca hazırlanmış fincanı və alt hissəsini birləşdirmək üçün yaş gilindən istifadə edirdi. Daha sonra qabın tutacaqlarını hazırlamaq üçün gil nazik uzun bir formaya salınır və yaş gildən istifadə edilərək tutacaqlar qaba bərkidilirdi. Artıq qabın üzərinə müxtəlif naqışlar əlavə etməyə yol var. Qeyd etdim ki, Afin rəssamları vaza bəzəklərinin müxtəlif üsullarını sınaqdan keçirmişdilər. Bu üsullardan biri də vazanın hazırlanması zamanı qırmızı fonda qara fiqurlardan istifadə etməklə bağlı idi. Rəssam əvvəlcə dizaynın konturunu çəkirdi. Sandra yüksək dərəcədə təmizlənmiş maye gilindən istifadə edərək konturu doldurur və siluet yaradırdı. Gil boya vazanın səthi ilə demək olar ki, eyni rəngdə olur, ancaq odla yandırıldıqda qara rəngə çevrilirdi. Rəssam siluet boyunca daxili detalları cızmaq üçün ituçlu alətdən istifadə edirdi. Artıq vaza sobada yandırılması üçün hazır vəziyyətdə idi. Afina saxsı qablarının qırmızı və qara rəngli formaları üçmərhələli mürəkkəb yama prosesi ilə hazırlanırdı. Vazalar odunla işləyən sobalarda oksigenlə zəngin bir mühitdə təxminən 800 dərəcəlik bir istilik altında yandırılırdı. Nəticədə vazanın rəngi qırmızı rəngə çevrilirdi. Sonra sobanın havalandırılması bağlanır, yaş odun və yarpaqlı budaqlar əlavə edilərək oksigeni zəif olan bir mühit yaradılırdı. Bu isə vazanın qara rəngə alınmasına səbəb olurdu. Eyni zamanda dekorativ gildən olan nazik boyalı təbəqənin parlaq və məsaməsiz olması üçün sobanın istiliyi yüksək temperaturda saxlanılırdı. Nəhayət, sobanın yavaş-yavaş soyuması və oksigenin yenidən sobaya daxil olması üçün havalandırma oyuqları açılırdı. Bu mərhələdə vazaların müəyyən hissələri qırmızı rəngdə, oksigen ala bilməyən parlaq hissələri isə qara rəngə çevrilirdi.